Connor, hazırsan? Hə, uşaqlar, getdik. Başladıq. Bu oğlan bizim zamanın ən məşhur ulduzuna çevrilə bilər. Belə birisi mütləq lazım. Ey, hörməti puluna almaq mümkün deyil. O yarı orta çəkidə Avropa çempiondur, UFC-yə hazırlaşır. Bildinizdə nə demək istəyirəm? Adsanı pulundan qazanmaq olmur. İrlandiya borc bürosu, ömür boyu kayfımı öldürüb. Axtarıram? Harada axtarıram mən? Bu hər gün təkrarlanır. Gələcəyə xoş gəldiniz. UFC-yə xoş gəldin dostum, çox sağ ol. Mən bütün ürəyimlə onunlayam, mən hər zaman onun arxasındayım. İrlandiyalını gördün, deməli oyun qutardı. Və bu da son. Mən ayağımdan zədələnmişəm, olar amma mənə qulaq asmırdı. Necə çıxış eləyim? Connor ayağında zədə ilə zorla gəzdiyi halda belə məşq eləməyə davam eləyirdi. Nate Diaz Connor McGregor'a qalib gəldi. Bu inanılmazdı. Qaydasan, söz verirəm. Bu biraz gözlənilməz oldu, həm onun üçün, həm mənim üçün. Amma mən qəfəsə daxil olanda tarix daha maraqlı olacaq. Bu oğlan əl zərbələrini nəzərə alsaq, möhtəşəm çəkiyə malikdir. Ey, bayaq sən nə danışırdın? Gəl indi danış, indidir mənə o sözləri. Oh,